Gəncədə 4 ulduzlu Viz Palm Hotelin açılışı olub. Açılış mərasimində Kəpəz rayon icra hakimiyyətinin başçısı Eldəniz Xudiyev və bir sıra tanınan şəxslər iştirak edib. İcra başçısı vurğulayıb ki, Prezident İlham Əliyevin ölkədə apardığı iqtisadi islahatlar nəticəsində sahibkarlar üçün yaradılan şərait, həmçinin ölkədəki iqtisadi sosial sabitlik, paytaxt Bakı ilə yanaşı regionlarda da investorların böyük həcmli investisiya yatırımlarına zəmin yaradıb. Dövlət başçısının məqsəd yönlü siyasətinin nəticəsidir ki, Gəncə şəhəri inkişaf edir, beynəlxalq turizm mərkəzinə çevrilir. Tədbir iştirakçıları kompleksdə yaradılan şəraitlə tanış olub. 4 ulduzlu Viz Palm Hotel biznes və istirahət məqsədi ilə səyahət edənlər üçün yüksək standartlar təklif edir. 6 mərtəbəli otel 51 otaqdan ibarətdir. Qonaqların özünü rahat hiss etməsi üçün hər bir şərait yaradılıb.